Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İzzət Bağırovdan üzücü xəbər amansızcasına döydülər. Bakıdakı şadlıq evlərindən birində tanınmış müğənni İzzət Bağırova görə mərasim iştirakçıları arasında yaranmış mübahisə kütləvi dava ilə nəticələnib. Belə ki, paytaxt sakini Novruz Aslanlı övladının ali məktəbə daxil olması münasibətilə Şadlıq Sarayının kiçik zalında şənlik mərasimi təşkil edib. Hadisə zamanı müğənni İzzət Bağırovun Elməddin Abbasovla arasında mübahisə yaranıb. Elməddin Aslanov İzzət Bağırovdan niyə mənə tərbiyəsiz dediniz? Sualını verən zaman İzzət Bağırovun mühafizəçiləri Elməddin Aslanovu vurublar. Ailə üzvləri hadisəyə müdaxilə ediblər. Azərbaycan Milli İlimlər Akademiyasının başı ilmi işçisi Profesör İnqilab Əliyev vəfat edib. Oxu24.com xəbər verir ki, o 91 yaşında dünyasını dəyişib. O, 2018-ci ildə Prezident İlham Əliyevin sərəncamı ilə Şöhrət Ordeni ilə təltif edilib.